Görək gələndə neçə kilo gələsən? Neçə kilodur? 24 kilo. 700 gram. Sənin aman fikir nə edərsən alıb bilərsən. Mam. Plastinkalar götür. Get qaba qoy. Saniyo mənə yatır. Elə şu mən yiyəcəm sənə götürəm. Sən giyinəsən. Давай к магазину дедушин, надо взять 1 рубль, замотать его в бумажку, а потом посунуть в эту штучку, покрутить. И тебе снимать тираништы, его это, он 4 тираништы. Я же знал, он дальше я фармал. Ой, вот это. А вот там без дома, ладно. Когда лень открывать свою сумку. Да, он закушил, да. Да, он закушил. Biletini götürsün, qoymam dedim jiletini. Jiletini. Ha, düzdür. Ya çoxu geyinmirəm jileti. Jileti onu asaraq qasıma götürəm. Qalıb qapını açdım. Buraxın. Gəl. Özüm götürürəm. Bu ağa da. Ağa sən onu götürsən, onu dedim. Mən də sıxacağım da, bir paketdə mən götürərəm. Salam dostlar, necəsiniz? İnşallah yaxşısınız, bir də şükür. Yaxşı gəl. Gördüyünüz kimi getdi uşaqlar, hala getdilər, cıvaq tapıb salamlaşamadım. Mən dedim bir getməklərini çəkim. Neyse, getdilər. Bir mən də getdim, hala da bazara girəcəkdi. Getdim mən də ondan hala ilə bazara. Sonra gəl yolda düşdüm, gəzə-gəzə gəldim. Gələndən də biraz oturmuşam, kofem evdən çıxandı, yarım çıxanmışam, gəldim onu tamamladım, içdim, biraz telefonda oturdum, başım qarışsın dedim, vaxt keçdi. Yenə də bir vaxt keçməyib, amma stakanlar tezləndən çay içilibdir, stakanlar qalıb, onları yumamışdım. Yavaş-yavaş, etap-etap başımı qatıram. Bugünlər qalmışıq baş-başa, bilmem, bir yerdə nə yiyəcəyik. Ev yığışdırmaq istəmirəm arxalarınıza, bəlkə indi onlar gedəndən sonra, çatandan sonra yerlərinə bəlkə bir şeylər eləyərəm, amma hələ heç nə eləmirəm, uşaqların pastellərini çatmalıyam. Atmalarımı istədim, mənim atdım, çıxadım, dedim, yox, o gitsinlər, çıxsınlar. Belə, Orxan da böyünləri işlədir, simindədir. Mən istəyirdim ki, böyünlər heç olsa, yəni gec gedərdilər, ya səhər tezdən gedərdilər. Böyünləri heç olmuşsa biraz tək qalmazdım. Onda nəsə qayıntam işi var idi, biraz tezdir, səhər-səhər tez çıxdılar ki, yəni səhərdən düşünürəm, belə baxanda səhər-səhərdə 9-da getdilər, yeniləri gün, isti. Necə vaxta istəyirdim bu stəkanları, bir dənə bir iki belə ağa qablardır. Onların belə aralarında cızıqları var. Onlar nə qədər sürtürəm, qəşə tam belə qubqa, çox ensiz belə cızıqlardır da. Bunlar, belə, bunlar saralıbdır, belə böyükləri də var. Bunların hamısını istəyirəm, bu bilinznalı suya qoyam. Görürüm, hansı çox işlənib, onlar belə saralıbdır. Hamısını qoymaq yaxşısı budur. Yenə bu stəkanlar da içində dursun. Bu da saralım. Bir iki dənə deyədi, hələ mənə gəldi, bastım ona. Amma, yəni, deyim kimi çox, hansı çox işlənir, üzdə işlənir, nə qədəm olmuyor, biraz getdikcə rənglər dəyişilir. Amma belə baxıram, heç hələ ağaranını görməmişəm. Bunlar, nə bilim, neçə dəqiq qaldı. Getdim tuvaleti, rakvini, hamamı.
bir iki paltar attım yuyulmağa. Gəldim, indi bundan istirəm açam boşaldım. Sonra qaynar su açam, dolduram. Qaynar su da dursun. Ondan sonra yuyum çıxardım. Paraşoklu yuyum çıxardım. Su heç boşuna canlar. Niyə belə oldu? Yaxşı oldu ki, mən saxlamayım qaynar suda. Biz azaldı. Mən burada çox napor cücü gələndə qab yumaq rahat olmur. Ona görə də hərəsindən biraz azaldıram burada obşidə. Ki, çox böyle napordan gəlməsin. Bu da napordan belə saraldı. Bunun araları, sarıları getdi. Ən sərti buydu, baxın. Dilik-dilikdir, saralır. Canlarım oldu, qıcır-qıcır. Xurusta səsi verir ki. Tez eləyəm belə. Əslində olar eləmək. Oturub 3 saat sürtməkdənsə tez elə sirəkləri biraz gedən kimi. Bəyəm gedən kimi yox, sürtləşən kimi. Belə bir balaca blizzatör rafinsinə dursun ki, rahat. İndi mamcinlə görüntülü danışırdım. Elə bunlar yuyana kimi onlarla danışırdım. Qardaşım gir, bacım gir, mamam gir də, qaynım gir, onlar da orada. Hamısı yığışıb bir yerə səs küy. Biraz danışdım, gəşək. Dedim, mənə də bir qab yemək qol, bir yerdə oturaq, yiyət vermədilər. Həmən də söndürdüm. Bəzəndim, düzəndim və gəldim. Əslində uzanmışdım. Belə bekar idim. Gülşən zəng vurdu. Dedi, nə indirsən? Dedim, heç nə uzanmışam, bekar. Dedi, indi video baxdım. Deyirsən ki, uşaqlar gedir, dayanır, səhər gedir. Yəni, bugünkü günü uşaq gedir. Gediblər ya yox? Dedim, gediblər. Dedi, gəl, onda gedək maqazinə. Gəzək, biraz günümüz keçsin. Dedim, gedək daha nə deyirəm ki? Mən özümə söz vermişdim da belə baxanda ki, uşaqlar gedsin, bir istirahat eləyəcəm. Amma onlar gedirsə uzanmışam belə, depresiyona girir, dedim yox. Heç olmasa, həmişə deyirəm gedir, amma gedən kimi başlayıram, depresiya girirəm, darıxıram və fikrim qalır ondan yanda. Əslində, bu da lazımdır da, həqiqətən də biraz uşaqdan da bir neçə gün ayrı qalıb başımızı dincəkmək. Ömrün ancaq uşaq üçün gəzirsən, uşaq üçün pişirirsən, uşaq üçün, hər şey uşaq üçün edirsən, özün üçün heç eləmirsən. Bəzən əvvəldən bir neçə gün, bir həftə belə uşaqsız da lazımdır başımızı dincəkmək. Daha da bir-birimizin qədrini bilək. Deyirəm, gedin, istirahat edəcəm, dincələcəm, darıxmayacaq üstə yanam. Onlar getdi, maşından mən düşdüm, gəldim. Belə pis oldum, biraz sonra özümü topladım. Neyəcə, çıxım mən evdən, gedim yavaş-yavaş. Vosq da zakaz eləmişdim, Addeni. O gün dedim, içindəki xoşma gəlmədi axı. Addeni bilən yaxşısını zakaz eləmişəm. Bayaqlar gördüm, gəlib ucaq. Əslində bilmədim, vaxtında bilsə tez baxsaydım sayta ki, gəlib-gəlməyib, elə yoldan götürüb gələrdim. Neyəcə, indi çıxıram evdən, 5 dəqiqə tez çıxacam ki, oradan onu girim, götürüm. Belə avtobusa köşəmi gələcək. Mən də buradan biləcəm, böyləşib gələrik inşallah. Parlar çıxdıq, birləşdik. Mənə tək qoymadı Gülşah. Oturmağa evdə qoymadı. Böyləşib gəzək görək. Bu günümüzü də bir yerdə keçirdik. Bu aralar çox görüşdük ha. Neçə ayın əvəzini çıxmışıq.
Gedirsən birdən yoxa çıxırsan neçə aylar? Onun əvəzin bir dəhəni çıxırıq da biz də. Yox ha, hara? Qəşək. Deyirəm də bu gen modeldir, bizə tam oturur. Yox, hələ gen görürsən ki, yerəndə sıralı tam dar olur. Hə də, deyirəm də, deyirəm bizə model dar olur. Mənə şifaltar var işte. Sevimli mağazinimiz olub bizə. Defakto Kiyabizad bağlandı, sanksiyaya düşdü. Çox mağazinlər bağlanıb. İçlərində hələ ki normal defakto qalıbdır. Bu qəşəkdir. Bundan mən uzun kofta istəyərdim biraz. Buranın qısa platyalarını alsın. Qol uzun da. Mən Yox, qarşısıdır. Az bu tam. Gülşən gözləyirəm, kassadan çıxsın. Mən özümə bir dənə futbolka aldım. İndi də Gülşən kassadadır. Gəlir. Burada var biri, onunla məsələr al. Mərsi. Diyetdəyik, az yeyirik. Diyetdəyik deyirəm, az yeyirik hələ. Öncə yemək çörək falan yeməmişdim ki, diyetdəyik. Şeyin o bacılarıyla burada dəstəyini çıxacaq. Gülşənlə alış-veriş rəsimizə nə özümüzə qulluq eləyirik. Yedik, içdik, gəzdik, alış-veriş elədik. Mən çoxdan sportivini axtardım, düzdür, biləs. Marka olmasa da, amma ən azından öz üstümün razmerinə bir paltar tapdım. Gülşən xanımın sayəsində. Bayaqdan da mən buna deyirəm ki, mən niyə gəldim sənlə? Mən oturmuşdum. Çünkü depresiya girmişdim, pulum da qalmışdı cibimdə. Dedim, pisi elədim. Pulum qalsına. Dedim, deyirdim, zaten axtardığımı tapdım da. Ne kişi güllərdi bunlar. Bazamın gülləri soluq. Lazımdır. Yavaş gülüyorsun banki. Neyse. Axtardığımı tapdım da cəhənnəm. Hə, bu atmosfer mağazinini çox təriflilər deyilər. Nariadna platyalar olur qəşək. Dedik, yaxında ayıq, gedək-görək oralara bir baxaq. Günü batırmışıq. Mən eləcə deyəcəm ki, yorğunluqdan yatım. Təhlil istəyəmim. Bu qırmızı vazı qəşəkdir. Lavanta. Mən bu lavantalardan AliExpress-dən zakaz elədim. Cəhəb çıxmadı, ittibatlı qaldı. Lamiyyə, təhcəliyə düşmüşəm. Təhcəliyə düşüb özümü çəkirəm. Başlıq oldu, qay. Gülşənə,
Hayatında eşitmediği komplimentler edirəm. Qıpta, yani təşəkkürlər, təşəkkürlər bitmir. Həqiqətən də böyün çoxdan da arzuladığım, istədiyim kimi. Spartini bunun sayesinde tapmışam. Bunun sayesinde ən büyük problemim toy paltarı tapdım. Elə sevinirəm, göstərməyəcəm sizə. Əslində video çəkdirdim. Dedim mən ki, almayacağım. Buradan yenəcək. Yox. Az qalxır. Fikirləşdim ki, almayacağım. Çəkdirdim video. Dedim sizə paylaşaram. Fikrimizi bildirir. Sonra cavab alaram. Ya almaram, bilmirəm. Bir balaca arıqlamaq lazımdır mənə. Çünki bir razmer böyük olsaydı, onu toşuna alacaydım. Yox idi. Dedim, yox, mən bundan başqasını tapmayacağım. Ürəyimiz olanı tapmayacağım. Ən yaxşısı diyet eləmək, arıqlamaq və Gülşənə təşəkkürlərim sonsuzdur, çox sağ olsun. Həqiqətən də böyünləri, bu gün mənim günümümüş, xəbərim yox imiş. Gülşənin hesabını, hə, çıxdım, istədiklərimi tapdım, tam ürəyimiz oldu. İnşallah, inşallah Allah qismət eləsin. Sağ salamat toy vaxtı çatsın, toya geyinəndə görərsiniz. Gəldi evə nəhayət ki, çıxdıq. Gülşən dedim, girək bizə. Biraz oturaq, çay içəyək, sabah axşam olsun. Get tavuğu dedi, yox. 8-dir gəldim, çıxdım evə. 8 dedi, 8-də qaldı. Hayır. Paltarımı dəyişdim, o paltarımı astım. Yerinə bir şeylər yerləşdirdim. Gəldim. Bu birisi bir şey aldıqlarımı göstərim sizə. Bu defakto olan bir dənə qırmızı futbol aldım. Qəşəng. Əslində fikrimdə evdə geyinmək üçün almışdım belə, saat əli belə. Ama elə bir də gəzməyə işe babam çıxanda da geyinirəm. Bir də belə. No, mən bunu şalvar kimi deyiz var, belə çatan materialdır. Bunları belə ucuzlu mağazin var idi. Onlardan almışam. Yəni bahalı bret mağazindəyik. Buna 600 rublə çatandı, çox da qəşəng yumuşaq. Yəni həqiqətən də çox şeyləri normal brend mağazinlərdən heç nəinki bahalığı, ucuzluğu yox, yəni üstümüzə oturmur, yaxşı olmur. Yəni geniş modeldə, geniş modeli alırsan belə, mənim üstümə dar olur o. Hələ də heç də yaraşmır. Yəni bu modelinə görə də üstümə yaxşı oturdu, xoşuma gəldi. Buna atacam yürüsün, nəsə eləyəmcə deyil. Yəni belə Spartin dəst aldım. Bunun da ən çox mənə Spartin şalvar ehtiyacı idi. Eşya falan çıxanda bir tapdım mənim və bir şey. Bir dənə əslində normal bir razmerim idi, onu geyinirdim. Bu belə komplektli qoymanın üstünü geyinib baxın. Bir şeydi, ulduzlu falan. Dediyim kimi sırf şalvarı çox rahat, çox qəşəng idi. Yəni komplektdə olduğu üçün aldım. Dedim ən azından səhərində elə lap geyinərəm. Ailə meşəyə gedirik, kebaba gedirik, bir yerə. Yəni köhnə elə bir bahalı paltara da ehtiyac yoxdur. Ora gedib gəlib sonra az da atıram yuyulur. Onun üçün bu çox yaxşıdır, mənim xoşuma gəldi. Bunu atım yuyulsun. Bu da voskumdur. Bunlar da gəldi. Amma kariçnivi gəlib. Niyə bilmirəm? Mən zakaz elədiyimdə roz bu rəngi idi. Bu kariçnividir. Bunda da heç nə bilinməz rəng. 2 dənə şpatil qoyublar. Üstünə 1 dənə də padarka belə gözaltı maskası. Evdən rəsə səhər başladı gəlməyə. Bu da sizə sağ olaşım. Bizdən bu günlük bu qədər. Məndən bu günlük bu qədər. İnşallah sevərək və bəyənərsiniz bir vlog olar. Hələlik sağ olun.